xalq qarşısında Ofeliya Sənanın vəsiyyətini açıqlayıb. Tanınmış diktor bu barədə moderator Nüqtə Azı açıqlamasında danışıb, o bildirib ki, Fəxri Xiyabanda yox, həyat yoldaşının yanında dəfin olmaq istəyir Ofeliya Sənanı. Onunla bir yerdə Azərbaycan Dövlət Televiziyasında çalışmışıq. Bir çox mənim verilişlərimin məhz kadratıqlarısı mətnlərini Ofeliya Sənanı oxuyub, səsləndirib. Maraqlı xanımdır. Çox gözəl diktorlarımızdan birisidir. Mən Fəxri Xiyaban istəmirəm, o deyib. Mənim yerim validin yanıdır. Valid də onun həyat yoldaşıdır. Təbii ki, valid Noxanda dəfin olur. Kim məni ziyarət etmək istərsə, ora gələr. Mən validdən ayrı qala bilmərəm. Hələ indi həyatdayam, ayrı qala bilmirəm. O biri dünyada necə ayrı qalım? Birimiz Fəxri Xiyabanda, birimiz Noxanda elə şey olar. Ay, başqalarından fərqli olaraq Ofeliya Sənanının səslərini bu fikir doğrudan da ürək ağrıdıcıdır. Amma Fəxri Xiyabanda dəfin olmaq istəyir. İstəyir həyat yoldaşı harada olur olsun, o deyir, yox, mən Fəxri Xiyabanla. Ay, dünyanı dəyişəndən sonra nə Fəxri Xiyaban, nə Sadə Xiyaban. Elə şey var. Bəli, bizim Fəxri Xiyabanda birimiz Novxanıda, yəni elə şey olar, övladlarım da vəsiyyətimi etmişəm övladlarıma, bunu bilirlər, evimi dəyişdim, valid yuxuma girdi, dedi ki, səndən gözləməzdim, mənim o evimdən heyif, çox qonaqpərvər, qapısı açıq ev idi, elə bil ki, ev özü dəvət edirdi hər kəsi. Bəli, artıq ikinci ayda ki, Ofeliya Sənanı infarkt keçirib, hazırda müalicə alır. Allah sizə şəfa versin, Ofeliya Sənanı.